Axşamınız xeyir. Oktyabr ayının 21-nə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə, Respublika ərazisində bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Mülayim qərb küləyi bəzi yerlərdə arabir güclənəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında havanın yağmurlu olacağı gözlənilir. Gecə 7-12, gündüz 20-25 dərəcə isti olacaq. Şərqi Zəngəzurda gündüz bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı ehtimalı var. Temperatur gecə 3-7, gündüz 7-12 dərəcə istini göstərəcək. Qarabağ, həmçinin Daşkəsən Gədəbəydə bəzi yerlərdə yağmurlu hava şəraiti müşahidə ediləcək. Hərarət gecə 3-7, gündüz 7-12 dərəcə isti təşkil edəcək. Gəncə və Qazax, Goranboy, Tərtər, Füzulidə bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Sinoptiklər gecə 8-13, gündüz 16-20 dərəcə isti olacağını vəd edirlər. Şimal qərb və şimal rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Gecə 7-12, gündüz 14-19 dərəcə isti. Dağlarda gecə 1-6, gündüz 6-10 dərəcə isti olacaq. Mərkəz aranda yağmurlu hava şəraiti müşahidə ediləcək. Termometrlər gecə 10-15, gündüz 20-25 dərəcə istini göstərəcək. Cənub bölgəsində gündüz bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Hərarət gecə 13-15, gündüz 18-20 dərəcə isti. Dağlarda gecə 10-12, gündüz 13-15 dərəcə isti təşkil edəcək. Bakıda və Abşeron yarımadasında bəzi yerlərdə arabir yağış yağacağı, gündüz tədricən kəsəcəyi gözlənilir. Şimal qərb küləyi əsəcək. Havanın temperaturu gecə 15-17, gündüz 19 dərəcəyə dək isti olacaq. Gəncə şəhərinin havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə 13, gündüz 19 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutdunuz və sonda qeymimə görə Gəncə şəhəri Bayraq Meydanının qarşısında yerləşən Brent House mağazasına təşəkkürümü bildirirəm. Hər zaman arzularınızın gerçək olması diləyi ilə sağ olun, salamat qalın.